Səhər məktəbə yollanan şagirdlər bəzən heç nə yemədən, hətta çay içmədən gedirlər. Mütəxəssislər iddia edirlər ki, belə hallar ilk növbədə uşaq və yeniyetmələrdə piylənməyə gətirib çıxarır. Həkim dietoloq Ləman Süleymanova deyir ki, uşaqların qida rasionuna həm evdə, həm də məktəblərdə diqqət yetirilməlidir. Uşaq var ki, səhər evdən çıxır, məktəbdə bütün günü ac qalır, ac yorğun halda məşğələlərə gedir və axşam saat 9-da evə gəlir. Uşağın bütün sistem pozulur. Uşağın menyusuna diqqət edir, səhər uşaq mütləq səhər yeməyi yeyib çıxmalıdır. Yəni 7 gündən 3 gününü zəngin qidalara, 4 gününü meyvə tərəvəzlərə daha çox üstünlük vermək lazımdır. Çünki səhər menyusuna bilirik ki, meyvə qəbulu insanın energetik balansını doldurur. Valideynlər, həm də elə şagirdlər bəzən fikirləşirlər ki, məktəb bufetindən və ya elə yolüstü mağazadan nə isə alıb yeyərlər. Nəzərə alsaq ki, son illər məktəbli çantaları ilə yanaşı və ya elə bir yerdə həm də yemək çantası satılır, demək olar ki, bu çantalardan bütün şagirdlərdə var. Bəs görəsən, istifadə edirlərmi, yoxsa məktəb bufetindən qidalanırlar? Kim evdən qoyur, kim indi oradan alır, kim necə bacarır da? Kotlet. Çörəyin arasında, kalbasa çörəyin arasında qoyuruq da, bulqa. Valideyn qoysa yaxşıdır, amma olmayanda fitdən də olmaq olar. Hazırlığa qalır, geç çıxır deyəni, xo yemək qoyuram. Mən bax buna verərim üçün eləyirəm keks, keks qoyuram, piraşki qoyuram. Makaron, sendviçlar. Yəni bu fitdən heç nə almırsan, evdən götürürsən? Hə, arada bir birinci sinifdə alırdım. Bulqa alıb yeyirəm, sonra dönər bu satılır bizdə, hot dog. Həkim dietoloq Ləman Süleymanova tövsiyə edir ki, uşaqların qida çantasına valideynlər xüsusi nəzarət etsinlər. Ələl xüsus da ibtidai sinif şagirdlərinin yemək çantalarına faydalı qidalar yığılmalıdır. İlk növbədə isə dərsə gedərkən şagirdlər mütləq özləri ilə su götürməlidirlər. 1 litrlik termoslarda çay, meyvə və yaxud da yüngül qidalar, sağlam qidalar övladınızın çantasına qoyun ki, məktəbdə uşaq ac qalmasın. Payız fəslinin ən önəmli menyusuna biridir ki, meyvə və meyvə şeylər. Daha çox üstünlük vermək lazım. Sitrus meyvələri bilirik ki, vitamin C ilə zəngindir. Sitrus meyvələrinin şirələrinə üstünlük verilməlidir. Uşaq evə gəlib yemək yeməlidir, günorta yeməyin. Çünki bütün günü ac qalıb müəllim yana getmək olmaz. Çünki əziz valideynlər, diqqətli olun. Bu məsləhətlərə əməl edin ki, gələcəkdə övladınızın sağlamlığında problemlər meydana gəlməsin.